70 il ərzində həmin Komünist Partiyasının biletini daşıyan insanlar 91-ci ildə avqustda Rusiyada, Moskvada Yeltsinin başlığı altında olan KHÇB hadisəsi baş verəndə niyə Qorbaçov hakimiyyətinə etirazınızı bildirib demədiniz ki, niyə siz Sovet hökumətini yıxırsınız? Niyə ölkəni Amerikaya satırsınız? Bir kəlmə bu arada danışmırdınız. İndi çıxıb bizə milli dəyərlərdən danışırsınız. Siz Public Morozovlar yetişdirən nəsilsiniz. Siz 37-ci il repressiyasının göz yuman insanlarsınız. Erməni terrorunun Azərbaycan ərazisində baş verəndə göz yuman insanlarsınız. Və ona görə də mən hesab edirəm ki, bu cür insanlar cəzalandırılmalıdırlar. Və bu cür hərəkət edən insanlar Azərbaycan xalqının, Azərbaycan dövlətinin qarşısında olacaqlar. Onlar hər zaman da Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı olanlardır. Bir halda ki, onlar müstəqilliyimizin əleyhinə səs veriblərsə, bu ölkədə antidemokratik bir imic yaradıblarsa, müxalifətin əli ilə də olsa, yaradıblarsa, deməli, bu dövlət Azərbaycanın dostu ola bilməz. Azərbaycanın bugün dostu Türkiyədir. Azərbaycanın dostu İsraildir, Pakistandır, Bosniya-Hersegovinadır, Ukraynadır, Gürcüstandır, Böyük Britaniyadır və İslam ölkələridir. Ona görə də Rusiya kimi bir dövlət, imperialist bir dövlət, o bayrağı daşıyan adamlar Azərbaycanın müstəmləkəçiliyinə, müstəmləkə zehniyyətində olan insanlardır. Heç bir halda Azərbaycan gəncinin vətənpərvərliyinə, intellektual səviyyəsinə heç vaxt razı olmayıblar. Hər zaman Azərbaycan gəncliyini sındırmaq istəyiblər. Azərbaycan gəncini yaltaqlığa, Azərbaycan gəncini qaragürüçlüğa yönəldiblər. Azərbaycan gəncinin mənə sındırmağa çalışıblar. Amma bugün onlara demək istəyirik ki, siz riyakarsınız, siz ikiyüzlüsünüz, bu dövlətə düşmən kəsilən insanlarsınız. Azərbaycanın prezidentin apardığı siyasətə qarşı olan insanlarsınız. Azərbaycan dövlətinə qarşı, Azərbaycan xalqına qarşı, Azərbaycan xalqının iradəsinə qarşı olan insanlarsınız. Ona görə də bir daha mən qeyd etmək istəyirəm ki, bizim mövqeyimiz qətidir. Müstəmləkəçiliyi təbliğ eləyən, istər İran bayrağını dalğalandıran, istər Rusiya bayrağını dalğalandıran, istər Fransa bayrağını dalğalandıran, yəni Türk dünyasına qarşı düşmənçilik eləyən, Türk xalqlarına qarşı düşmən mövqeyində olan insanlar bizim düşmənlərimizdir. Türkün düşməni olanlar bizim düşmənlərimizdir. Bitdi. Bizimlə müttəfiq olan, enerji layihələrində iştirak edən dövlətlər, Gürcüstan, Böyük Britaniya kimi dövlətlər bizim müttəfiqimizdir və həmişə də müttəfiq olub. İngiltərə bu bölgədə demokratik bir cəmiyyətin, azad bir demokratik bir cəmiyyətin olmasına maraqlı olub. Ona görə İngiltərə Azərbaycan arasında münasibətlər həmişə isti olub. Tarix bu 100 il öncə də elə olub, bundan sonra da elə olacaq. İsrail dövləti ən müasir silahları ilə Azərbaycana hərbi yardımlar elədi. Və xüsusi xidmət orqanları, bilirsiniz, Azərbaycan xüsusi xidmət orqanları da İsrail qədər güclü xüsusi xidmət orqanlarına sahib olub. Ən müasir texnologiyaya sahibdir. Ona görə də mən bir daha qeyd etmək istəyirəm. Məhəmməd Əmir Rəsulzadə Cümhuriyyətimizin banisi Məhəmməd Əmir Rəsulzadənin sözü ilə və Ulu Öndərimiz Heydər Əliyevin sözü ilə bitirmək istəyirəm. Bir kələ yüksələn bayraq bir daha enməyəcək. Müstəqilliyimiz əbədidir, dönməzdir. Və cənab prezidentin sözü ilə də bu canlı yayımı yekun vurmaq istəyirəm. Azərbaycan güclü dövlətdir. Azərbaycanın güclü ordusu var. Qarabağ Azərbaycandır. Azərbaycan olacaq. Atamız var olsun. Salamat qalın.